təkfir əqidə məsələsidir, yoxsa fiqi məsələdir? Əgər əqidə məsələsidirsə, ixtilafın səbəbi nədədir? İxtilafın faldı təkfir hansı məsələdəndir? Təkfir məsələsi imam məsələsinə bağlıdır. Ona görə kim təkfir məsələsinə baxmaq istəyirsə, imanla ilgili olan məsələlərə baxmalıdır. İmanla ilgili olan məsələlərə baxmalıdır. Çünki bu, təkfir məsələsində əsas iki qayda var. Bir, tərk olunan şeylərdə, bir də əməl olunan şeylərdə. Yəni, elə şeylər var ki, onu tərk eləmək insanı küfrə aparır. Elə şeylər var ki, onu etməyin özü insanı küfrə aparır. Yəni, ortada tərk var, ortada əməl var. Və bunları adətən elm əhli iman bablarında gətirir. İman bablarında gətirir. Hər halda küfrə aparan əməllər bir növ olmadığına görə, ona görə də bunu həsr eləmək mümkün hansı məsələlərdən də deyil. Ümumən, əqidə məsələsidir. Amma namaz məsələsinə gəldikdə, biz deyirik ki, bu fiqhi məsələdir. Amma bunun əqidə ilə irtibatı var. Amma şirk və küfr məsələlərinə gəldikdə, biz demirik fiqh məsələsidir. Deyirik ki, bu əqidə məsələsidir və əsas bunun bağlılığı iman məsələlərindən ilgilidir. Və əsas ixtilafın ortaya çıxmasın, ixtilafın ortaya çıxması iki şeydən ilər gəlir. Birincisi, dəlili bilməmək. İkincisi də dəlili pis anlamaq, pis başa düşmək. Yəni, sələfin fəhmindən qırağa çıxmaq. Bu iki səbəb ortaya çıxdığı zaman adətən ixtilaflar ortaya çıxır. İxlasla.com saytı tərəfindən təqdim olundu.